İnsanlarda diqqət çatışmazlığı və hiperaktivlik pozuntusunun 9 ümumi simptomu açıqlanıb. Bu barədə mentor Svetlana Michurina sosial hesabında yayımladığı videoda danışıb. Diqqət çatışmazlığı və hiperaktivlik pozuntusu simptomları bütün cinslərə eyni dərəcədə təsir etsə də, qadınlarda daha çox rast gəlinir. Bu xəstəliyi olan qadınlar həyat boyu xəstəliyinin əzabını çəkir və onun simptomlarını xarakterinin xüsusiyyətləri kimi qəbul edir və nəticədə bu ağır depressiyalara səbəb olur. Xanım evi ideal təmizləyir, həftə ərzində qurduğu nizamı elə özü dağıdır. Əşyaları yerinə qoymaq kimi vərdişi formalaşdıra bilmir. Çantasında müxtəlif qəbizlərlə dolu, lazım olmayan kağızlar gəzdirir. Oxuduğu və ya hələ oxuyacağı kitab daim yanındadır. Köhnə, bitmiş dodaq boyası varsa, yenisini alsa da onları atmır. Bu simptomlarınız varsa, diqqət çatışmazlığı və hiperaktivlik pozuntusu olma ehtimalınız var. Bu xəstəlikdən əziyyət çəkənlər nəsə deyib sonra peşman olur, çünki düşünmədən danışırlar. Eyni zamanda onlar zaman körlüyü anlayışı ilə mübarizə aparır. Vaxtın idarə edilməsi bu adamlar üçün çox çətin mübarizədir. Onlar ya çox gecikir, ya da çox tələsir. Əsas problemlərin əvəzinə xırda məsələlərdə diqqət cəmləyir. Bir iş görəndə fikri min yerə dağılır. Bu xəstələrin hər zaman qeyri-adi ideyaları, çoxsaylı innovativ layihələri, maraqlı hobbiləri olur. Amma təəssüf ki, bütün işləri yarımçıq qalır, çünki bu xəstələr üçün hər şey və hamı tezliklə marağını itirir. Belə xəstələr bir partnyorla ömür boyu yaşaya bilmir. Bu cür xəstələrin həmçinin yaddaşla bağlı problemləri olur. Adlar yadlarında qalmır, tarixləri səhv salırlar. Bu insanlara qərar vermək ən dəhşətli zülümdür. Amma yeni peşəyə sahiblənmək, təzə nəsə öyrənmək çox asandır. Bu cür insanlar yeniliyə can atır və monoton gündəlik işlər onları yorur, depressiyaya salır. Paltarları yumaq, ütüləmək, qab yumaq kimi ev işləri onlarda dəhşət hissi yaradır. Bu xəstələr emosiyalarını idarə edə bilmir, möhkəm gülür, səslə ağlayır, həyəcanlı olanda qışqıraraq danışır. Tanışları çox olsa da, dostları ya az, ya heç olmur. Diqqət çatışmazlığı və hiperaktivlik pozuntusu ömür boyu davam edən xroniki xəstəlikdir. Bu simptomlarla necə mübarizə aparmağı öyrənmək vacibdir. Bunun üçün xəstələr öz güclü tərəflərini tapmalı, gündəlik həyatda istifadə etməlidirlər. Eyni zamanda bu xəstələr mütəxəssis nəzarətində olmalıdırlar.